Onlar heç vaxt doğum günlərini qeyd etməyiblər. 1990-cı il, yanvarın 19-undan 20-sinə keçən gecə dünyaya gələnlər. Rus əskərləri buradaydı, icazə vermədilər biz buradan keçək. O günlər çox dəhşətli bir günlər idi. Faciə gecəsi azadlıq ruhu ilə doğulanlar danışacaqlar. Vətən mənə ana olan torpağına qurban olum. Bu il şükür Allaha ki, hamımız bir yerdəyik. Əslində, doğulduğum gün qaranlıq bir gündür. İşıqlandırma işinə məşğulam. Bacardığımız qədər işıq bəxş edirik, nur bəxş edirik. İşıqını yandır oradan. Doğum günü filmi 20 yanvar 19:30-da.